Axşamınız xeyir. Oktyabr ayının 4-ün olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində yağmurla hava şəraiti hökm sürəcək. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə 8-13 dərəcə, isti, gündüz 18-22 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağıntılı keçəcəyi gözlənilir. Temperatur gecə 3-8 dərəcə isti, gündüz 8-12 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın yağmurlu olacağı bildirilir. Hərarət gecə 1-5 dərəcə isti, gündüz 5-9 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında gün ərzində ara bir şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Sinoptiklər gecə 8-13 dərəcə isti, gündüz 14-17 dərəcə olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında havanın yağmurlu olacağı, şimşək çaxacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı olunur. Gecə 9-13 dərəcə isti, gündüz 11-15 dərəcə. Dağlarda gecə 0-4 dərəcə isti, gündüz 5-8 dərəcə olacaq. Mərkəz aranda yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 11-15 dərəcə isti, gündüz 14-18 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntılı keçəcəyi bildirilir. Hərarət gecə 13-16 dərəcə isti, gündüz 16-20 dərəcə. Dağlarda gecə 8-10 dərəcə isti, gündüz 12-14 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, bəzi yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 18-22 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində yağış yağacağı gözlənilir. Gecə 12, gündüz 16 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Havada nasıl olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.